gün Milli Məclisin iclasında deputatlar əhaliyə uşaq pulu verilməsini təklif ediblər. Deputat Sabir Rüstəmxanlı deyib ki, sosial müavinətlərin verilməsində kadrlar haqsızlığa və əyriliyə yol verirlər. Uşaq pulu verilsə, uşağı olan ailələrin minimum xərclərlə təmin olunduğunu biləcəyik. İndi bəzi ölkələrdə əkiz övladı olana ev verirlər. Üçəm uşağı olana başqa şey. Azərbaycanda da bunlar var idi, amma indi unudulub. Gənc ailələrə yardım mənasında uşaq pulunun bərpa olunması çox vacib məsələdir. Konkret olaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, əlaqədar qurumlar ailələrə uşaq pulu verilməsi məsələsinin bərpası ilə bağlı addım atmalıdır. Deputat Tahir Kərimli deyib ki, ən kasıb ölkələrdə belə uşaq pulu verilir. Pandemiya nə qədər uzun çəksə də müvəqqətidir, ötüb keçəcək. Uşaq pulu isə strateji məsələdir. 600 min nəfərə 190 manat verilib. Bu vəsait də azdır axı. Uşaq pulu verilsəydi daha yaxşı olardı. Nazirimiz deyir ki, buna 2,5 milyarddan artıq pul lazımdır. Əgər sosial müavinət məsələsini saxlamaq mümkündürsə, saxlayaq. Saxlamaq mümkün deyilsə, bunu ləğv edək, yerini uşaq pulu verək. Bu sosial müavinət 15-20%-in xeyrinədir. Gedib sorğu keçirsək, əhalinin 100% uşaq pulunu istəyir. 18 yaş olan kimi çağırış vərəqəsi verib əsgərliyə aparırıq. Bəs bu uşağın böyüdülməsinə dövlətimizin yardımı olurmu? Bunu bütün xalqımız tələb edir. Bizim valyuta ehtiyatımız var. İldə onun 1 milyardını bunun üçün ayıraq. Deputat Musa Quliyev isə təklif edib ki, hər ailəyə yox, ehtiyacı olan ailələrə uşaq pulu verilsin. Uşaq pulu ilə bağlı məsələ hökumətdə müzakirə edilib. Bugün vətəndaşlara 20-yə yaxın sosial müavinət verilir. Bunlardan 9-u uşaqların sosial müdafiəsi ilə bağlıdır. Sovet vaxtından qalan uşaq pulunun məbləği o qədər az idi ki, verilməsə ondan yaxşı idi. Uşaq pulu müavinətinə yalnız ünvanlılıq prinsipi əsasında qayıda bilərik. Yəni, yalnız ehtiyacı olan ailələrin uşaqlarına uşaq pulu verilə bilər. Təklif edirəm ki, deputatlardan ibarət işçi qrupu yaradaq. Konkret təkliflər hazırlayaq, bunun büdcəyə yükünü hesablayaq və hökumətə konkret təkliflərlə çıxaq.